Mən Kəlbəcər rayonundan 1993-cü ildə köçkün düşmüşüm. Məcburi köçkün düşmüşük. Müvəqqəti olaraq Mingəçevir şəhərində məskunlaşmışıq. Özüm Qarabağ veteranıyam, şəhərdə ailəciyik. Mənim qarşılaşdığım problem Mingəçevir səhiyyəsi ilə bağlıdır. Onun üçün də sizə müraciət etmişəm. Mingəçevir səhiyyəsində nə problemləndir? Deməli, Mingəçevir səhiyyəsində problem budur ki, mən ayın 6-cı günü mənim şəxsim avtomobilimdə təzyiqim qalxdı. Mənim qaynım mənə tibbi yardım çağırdı. Onlar görmüşdü ki, 260-dır. Gəl təzyiqim ölçmüşlər 260-ın 160-a. Orada mənə yardım göstərmişlər bir yarım saat. Ondan sonra Mingəçevir şəhər polisiyasının acilini aparmışlar mənə. Mən apardılar acilə, saat 3-ə. Deməli, 4-ə kimi də hələ məni ayıra bilməmişdilər. Mənə dedilər ki, sən nervinlə var, iflesiya xəstəsən, sən sudur qorursan üçün, sənə nervi patolog lazım çağırmaq. Mən dedim ki, mən 2 ay bundan qabaq sizdə burada aparata düşmüşəm, magnetomografiya, orada mənim beynimdə şiş görsədirlər. Bəlkəm bu verir. Deyirlər, nerv patoloğu çağırmaq lazımdır. Nerv patoloğu da həmən günü Cahid səhv duyurəmsə Cəfərovdur familiyası. Nerv patoloğu, həmən günü ACL-in dejurnusu o idi. 13-14 dəfəm zəng elədilər, gəlmədi, sonra həkim onu danıca getdi, gətdi. O gəldi ki, gəlib məni görən kimi, əlinin belə dedi, yox, mənlik deyil. Bu ya pul verən deyil, ya da bir şey deyil. Çıxın getdi. Pula görə sizə yaxın. Bəli. Mən hər danışdığım hər şey orada kameradadır. Yəni, mən danışdığımda hamısında həqiqət və düz danışıram. Acəlim həkim buna dedi ki, xəstə 260 dərzikdədir, sən ara gedirsən. Dedi, yox, mənlik deyil. Daha sonra nə baş verir? Daha sonra Aynur doktordan xaiş edirlər, Aynur doktorun danacaq ki, qaynım getdi, Aynur doktoru getdi. Aynur doktor dedi ki, mən bugün bura gələ bilmərəm. Çünki acəlim dejunusu, Cahid doktordur. Mən heç bir yardım sizə görsə də bilmərəm. Biz siz çəkilişdən qabaq söhbətinizdə bizə bildirdiniz ki, Aynur xanım sizdən 100 manat pul alır. Mən deyəcəm, bəli, gözlüyün, bəli, alıqdır. Gözlüyün deyəcəm sizə necədir vəziyyət. O üçün, bəli, alıqdır. O üçün, məni saat 6 idi, acəlin. Acəlində deyilər ki, və sən burada da qala bilmərsən, sən ged evə. Qasta-qasta sizi təzir yardımcılar. Bəli, 200 təzirliklə. Deməli, məlum, orada mən gözüm şahidə olmuşam də. 6 dənə təzir görürsən, aparatın bir düz işləmir. And olsun. Deməli, sizi təzirliklə, pis vəziyyətdə olduğunu ola-ola, sizi təzirli tibbi yardımdan çıxartdırar ki, biz sərim... Acildən, bəli, acildən çıxartdırar ki, evə gedirlər. Səhərsi gün yenidə müraciət etdiniz xəstəxanaya? Səhərsi gün, gecə yenə... Dibbi yardım çağırdım, gecə yenə pis vəziyyətdə oldum. Səhər üçün gəldim Aynur doktorun yanına. Aynur doktor da mənə göndəriş verdi. Mən yendim, Radə doktor var. Deməli, nevrologiyanın müdürü şöbəsinin də. Girdim onun yanına, o da baxdım ki, mesestrası ilə kişi bir-birinin üzünə baxırlar. Ona, yox, bu yer yoxdur, nə yoxdur, dedim ki, xəstə. Aynur doktor, mən dünəndən təzikdəyəm. Çox pis vəziyyətdəyəm. Sizi xəstəxanaya götürmədilər ki, bizim yerimiz yoxdur. Yerimiz yoxdur. Gördüm ki, bu yerləşdirənlər hamısı buna 20 manat, 30 manat, 50 manat pul verirdi. Dedim, məndən onu gözləmə, məndə pul yoxdur. Dedim, məndə pul yoxdur sizə verilərsə. O üçün bunlarla mütər dava qırdım, özümü yerləşdim palatiyaya. Yerləşdim palatiyaya qardaşım. Orada da bana dava dərman yazdılar, heç bir dava dərman yoxdur. Deyirəm, niyə yoxdur, deyir, Bakı verir. Deyirəm, Bakı vermir, özümüz alaqda, hə? Qardaşlarıma deyirəm, alsın, gətsin bu saat. Deyirəm, yox, olmaz. Olmaz, necə olmaz? Deməli, mən 4 gün burada yatıram, mənim təzqim düşmür. Mən deyirəm ki, mənim rəyim çox sağlayır. Deyirlər ki, deyirəm, biz rək həkimi yoxdur, mənim bir rəyim kardiyo qaramazını çıxardı, rəyimi yoxdur ya. Deyirlər, bə, biz çıxartmışıq da. Deyir ki, deyir, yanında bir kişi yazsın. Deyirlər, hava çıxartmışsınız siz. Deyirlər, biz şəfəq adında bir ay, yox, o sən deyilmirsən, deməli, 4 gündən sonra gəlin mənim. Onlar aralaşdıra bilmirlər ki, qadın şəfəqlə kişi şəfə kimdir? Kişi şəfə kimdir? Daha öyrənilir. Qadının
belə deyək də, ürəyinin kardiyoqramasını çıxardıb sənin sənətlərinin arasında qoyurlar. Mənim sənətlərinin arasına qoyurlar. Bunlar deməli, mən gəlib kardiyoqramanı çıxartırlar, çıxardandan sonra mən ondan sonra yenə ürək həkimi görmədim orada. Yenə Aynur da deyir sənədləri gətir. Sən deyir nə sənəd gətirir? Mən sənədləri gətirir. Bəs o Qarabuzun sənədləri. Deməsən Qarabuzun sənədi o 100 manatı deyirmiş də sənəd. Mən nə biləm 100 manat. Orada xəstələr alır. Sənəd əvəzinə 100 manat istəyirmiş ki 100 manat. Mən 100 manat. Mən də 100 manatı qoydum dokumentin içinə apardım verin dedim ona. Və onu mən də orada Deməli siz 100 manat verəndən sonra bəli. Başladılar sizi baxmağa yoxsa yenə sizi müayinə müalicə edir. Yox yenə dərman olmadı. Yenə dərman olmadı. Dərman olmadı amma özüm imkan yaratdıraq, özüm bir ikisini kördən aldım, gətirdim. Ona imkan yaratdılar, ha. Ona imkan yaratdılar. Siz orada bildirdiniz ki, siz Qarabağ müharibəsinin veteranısınız. Mən Qırışqandım, hamısı çağırmışam onu. Mən hamısı... Hələ sizə bu Qarabağ... Mən hələ özümü girəndə də radiyə təqdim eləmişəm bunu. Ki, bəli, mən onun dərin vaxtını aldım Qırışqandım. Yəni buna da hörmət qoymadı. Qoymadılar. Onlar üçün qara. Yaxşı sizə xəstəxanada yatdığınız dövrdə yemək, dərman vermədilər. Bunu bildik. Yemək verdilərmi? Yox, vallahi mən özüm bərbad. Mən dostlarım, tanışlarım çoxdur. Mən yemək gətirirdim. Amma o şəkildən zaten şeylər çoxdur da xəstələr. Elə hər gün yemək üstü orada dava idi. Deməli bunların verdiyi nədir? 2 qaşıq makarondu, bir dənə də şey, kotlet. O kotlet də nədəndir bilinmir də. İndi bəlkə heç bu xəstənin yanına gəlir, eləsi var, gələni yoxdur da. Deyirlər niyə belədir? Deyir səhər-səhər şey, xəstənin sahib düz gözü müqrət. Amma baxıram ki... Xəstələrə də yemək çatır. Ha, bax Allahımız. Amma baxıram ki, orada yiyənlər hamısı şey, həkimlərdən, mesestralar həkimlərdir. Xəstənin bayoqun yiyənlər. Deməli bunlar burada... Siz qardaş, bundan bağlı Könül xanım, Könül doktora müraciət edəmişsiniz. Xeyr, xeyr. Könül doktor yoxdur burada. Burada yoxdur, Eldar doktora demişəm. Mən Eldar doktora müraciət edəmişəm. O da dedik ki... Cavab nə olur? Bəli. Cavab nə get mənə, şey, mənim adımı ərzə yaz, gətir. Mən elə ondan da ki, tibbi suğurtanın qaynar həddini yoxmuşam. Bütün olanlar hamısını danışmışam səhər-səhər. Hamısını danışmışam. Onlar da deyir ki, biz ərcə ilə müraciət edirəm. Mən də sizə müraciət edəmişəm ki, yəni onlar ərcə ilə müraciət edib, onlar üçün basılana kimi qovunu cana prezident görsün, ailəm görsün, el görsün ki, Mingəçevir sahəsində sahəsi nə gündədir? Mən müraciət edirəm cana prezidentə, Mehriban xanıma. Onların apardığı siyasəti tək mən yox, ailə özgülərimiz, hamımız, nəsil köşümüz, hamısı sevirlər. Bizim borcumuzdur. Onlar siyasət apardı, siyasət düz siyasətdir. Mənim müraciətim cənab prezidentdədir, hörmətli prezident. Sizin apardığınız siyasəti Mingəçevir səhəsində elə bir günə qoyurlar ki, çox pis gündədir. Çox pis gündədir. Burada cəmaata sizə qarşı nifrət oyadırlar. Sizin apardığınız gözəl siyasətə də qarşı nifrət oyadırlar. Burada Banisiyaya girdin, girdiniz ölməlisən. Mümkün deyil. Dərman vermirlər. Yemək vermirlər, xəstələrlə çox pis davranırlar. Burada həkimin cibinə pul qoymadısa mümkündür. Burada həkimə nəsə rüşvət gətirmədinizsə mümkündür. Buranı deməli, bu səhiyyəni Aynur doktordu, Cahid doktordu, bir də Radə doktordu. Nevropatologiya şöbəsini alırlar əllərinə, camadın başına oyun açırlar. O cümlədən də o biri aparatda oturan doktorlar. Cavab doktordu. Oturur aparata bağlamaq, əli adamın gözündə qanıt, görün bu manəvi edəcəkdi. Deməli, bunlar iki ay bundan qabaq, mənə verdiyim də diagnozu, göyüm vermirlər. Göyüm vermirlər. Mən aparatı sanırlar ki, bu pullandı. Bəs əgər mənim, mənim pullandısa, mən başqa yerdə qarışıq. Marjonla pulum yoxdur. Bəs necə bu tibbi suğurtadır? Necə tibbi suğurtadır bu? Mən sizdən xahiş edirəm. Siz dövrətə keçirdiyiniz puldan əlavə pul istəyirsiniz. Bəli, heç yox dövrətə pul keçirmirik. Tibbi suğurtadır. Bizim tuturlar da. Tibbi suğurtadır da. Yox, bizdən pul şey eləmirlər. İndi tibbi qardaş qabaq. Əlavə həkimə rüşvət kimi pul tələb edir. Bəli, şey onu tələb eləmirik. Yəni həkimə pul verməsən bağlı. Yəni özü tələb edir ki, bizə pul versin. Bizə pul ver. Çox pis vəziyyətdir bu Mingəçevir. Mən 10 gündə gördüyüm var. Mən 10 gündə gördüyüm bu məsələlərə baxıram. Allahımız haqqı, hörməti prezident. Siz o günü icra başçılarını qəbul edəndə dediniz ki, mətbuat mahkəmə edir. Bəli. Siz Mingəçevir şəhərində səhiyyədə olan vəziyyəti bilsəniz, bunları hesab yox. Hamısını heç bilinməz ki, hara apardınız, harada tutdunuz, hansı cinayətə bunu cəlb elədiniz. Burada vəziyyət çox pisdir. Burada həkimlərin apardığı işlərindən heç kim xəbəri yoxdur.